Hoş gördük əziz xanımlar. İndirimlərimiz artıq başladı. Nə başladı? İndi isə sizə təqdim etdiyim bu gözəl modellərin hər biri tək bir qiymətlə 69 manat olacaq. Üzərindəki qiymətlə aslı olmayaraq hər biri 69 manatdır. Modellərin hamısı bir-birindən gözəl modellərdir. Əziz xanımlar, hələ bu harasıdır. Gözəl modellərimiz, endirimli modellərimiz hələ qabaqdadır. Mən sizə bir neçə modeli təqdim edirəm. Belə bir gözəl modelimiz var. Bu stendlərlə təqdim edeyim. Bu gördüyünüz modelin öz qiyməti 270 manatdır. Endirimlə isə 69 manat olacaq. Üzərindəki qiymətdən aslı olmayaraq, hər birinin qiyməti 69 manatdır. Bu gözəl modellərimizin hər birini WhatsApp nömrəmizlə sifariş edə bilərsiniz. Nömrəmizi qeyd edeyim 051-671-89-89. Həzi Aslanovdakı mağazamızdan əldə edə bilərsiniz. Belə bir gözəl modelimiz var. Modellər hamısı bir-birindən gözəldir. Belə bir sport dəstimiz var. Sizə təqdim etdiyim bu gözəl modellərin hər biri 69 manatdır. Belə bir modelimiz var. Bu modelimiz də çox gözəldir. Sonra belə bir sport dəstimizi təqdim edeyim. Hər biri bu modellərimizin 69 manatdır. Ölçüləri məhdud sayda, əziz xanımlar. Sonra keçin bu modelimizə.